Əhməd bəy sizi İqbal Ağazadə narahat edir, Bakıdan Ümid Partisi Başkanı. Bəlim, buyurun, xahiş edirəm. Necəsiniz? Təşəkkür edirəm, salamat olasınız. Əhməd bəy, yəqin ki, Azərbaycanda baş verən hadisələri izləyirsiniz. Bizim haqq davamızı, Qarabağ uğrunda savaşlarımızı izləyirsiniz. Özür dilerim. Təşəkkür edirəm. Və çox istərdik ki, biz İranla Ermənistana və işğal olunmuş Azərbaycan torpaqlarına gələn yüklərin dayandırılması üçün millət vəkilləri, İran parlamentinin millət vəkilləri xüsusilə sizlər, Azərbaycandan seçilmiş millət vəkilləri dəstək olasınız və o yardımların gəlməsinin qarşısını alasınız. Çox xahiş edirik bu məsələni İran parlamentində qaldırasınız, o cümlədən də güneydə yaşayan güneyli soydaşlarımızın hamısı bu məsələdə Azərbaycanın haqq işinə dəstək olsunlar. İnşallah, biz də zülislərin və səhiyyəmlislərin aradan getməkdən istəyirik sizlərin. Çox sağ olun. Mən bilirəm ki, siz Azərbaycanı sevirsiniz. Azərbaycan da sizin bilgisinizdir, bir parçanızdır. Amma lütfən, xahiş edirəm, o yüklərin Ermənistandan, Ermənistana İran vasitəsilə daşınmasının qarşısını alasınız. Çünki bu bizim haqq davamıza çox böyük zərbə vurur, çox böyük ziyan vurur.